Salam əziz dostlar. Bu gün 100 illik müharibə haqqında danışacağıq. 100 illik müharibə İngiltərə ilə Fransa arasında 100 ildən artıq davam etmiş müharibədir. Müharibənin səbəbləri. 100 illik müharibənin başlamasına səbəb İngiltərənin ələ keçirdiyi ərazilər və zəngin Flandriya uğrunda mübarizə idi. İngiliz kralları özlərini Fransada itirdikləri torpaq mülklərini geri qaytarmaq istəyirdilər. İngiltərə və Fransa arasında çoxdan bəri davam edən bu düşmənçiliyə Flandriya və onun zəngin şəhərlərini ələ keçirmək uğrunda başlayan rəqabət də əlavə olundu. Fransa kralları dəfələrlə Flandriyanı öz torpaqlarına qatmağa cəhd göstərmişlərdi. Lakin hər dəfə məğlub olurdular. Flandriya şəhərlərini İngiltərə müdafiə edirdi. Çünki İngiltərə ilə Flandriya arasında qədimdən bəri sıx ticarət əlaqələri vardı. Bundan başqa, həm də İngiliz kralı Fransa kralının qohumu idi. Fransa kralı 4. Filipin oğullarının ölümündən sonra onun kişi nəsli kəsildi. Buna görə də İngiltərə kralı özünün Fransa kralı taxtını ələ keçirmək hüququnda malik olduğunu bildirdi. Tərəflərin hazırlığı. Fransa qoşunların atlı cəngavər dəstələri üstün idi. Lakin cəngavərlər intizamın nə olduğunu bilmirdilər. Onların hər bir döyüş zamanı ayrıca vuruşur və şəxsi hünər göstərib başqalarından fərqlənməyə çalışırdılar. Piyada qoşunlar muzla tutulmuş əcnəbi əsgərlərdən ibarət idi. Cəngavərlər piyada döyüşçülərə xor baxırdılar. İngiliz qoşunları fransızlara nisbətən daha yaxşı təşkil olunmuşdu. İngilislərin atlı cəngavərlərdən başqa çoxlu həm də döyüş intizamına malik olan piyada qoşunları vardı. İngiliz piyada qoşunları təhkimli olmayan kəndlilərdən ibarət idi. O zaman İngiltərədə təhkim olmayan kəndlilər hələ çox idi. İngiliz piyadaları uzun oxlarla silahlanmışdılar. Onlar 600 addıma qədər uzağa ox ata bilirdilər. İngiliz oxçuların atdığı ox 200 addımlıqdan fransız cəngavərlərinin zirehli geyimini deşib keçirdi. Müharibənin başlaması. İngiliz ordusunun yaxşı donanması vardı. Onlar bu donanmanın köməyi ilə Lamaş boğazını keçib Fransa ərazisində hərbi əməliyyatlar başladılar. Müharibənin əvvəlində fransızlar məğlub olmağa başladılar. İngilislər Normandiyanı tutdular. Onlar 1346-cı ildə Kresi döyüşündə fransız qoşunlarını məğlub etdilər. Kresi vuruşmasından sonra İngilislər Akvindiyanı tərəfindən hücuma keçdilər. 1356-cı ildə Laura çayından cənubda yerləşən Poitiers şəhəri yaxınlığında döyüş baş verdi. Fransızlar sayca çox idilər, lakin onlar dağınıq hərəkət edirdilər. Ön dəstəcədəki fransız cəngavərlərinin əsas qüvvələrinin gəlib çıxması gözləmədən ingilislərə hücuma keçdilər. Vuruşa-vuruşa irəli çıxan fransız cəngavərləri döyüş cərgələrini pozur, vuruşma zamanı bir-birinə mane olurdular. İngilis oxçularının yağış kimi yağdırdığı ox zərbələri altında fransız atlı qoşunlarının döyüş cərgələrinə qarışıqlıq düşdü. Fransız ordusunun döyüş yerinə yetişən əsas qüvvələri də darmadağın edildi. Fransa kralı başda olmaqla ən tanınmış fransız feodalları əsir düşdülər. Poitiers döyüşündən sonra Fransanın cənub və şimal hissəsi ingilislərin əlinə keçdi. Şəhərlərin artması və ticarətin genişlənməsi nəticəsində hələ müharibədən əvvəl fransız kəndlilərinin istismarı güclənmişdi. Bu isə sinifi mübarizənin güclənməsinə gətirib çıxarırdı. Müharibə isə siravi vətəndaşlara yeni fəlakətlər gətirirdi. Vergilər aramsız olaraq artırdı. Həm fransız qoşunları, həm də ingilis hərbi qüvvələri tez-tez kəndlərə həmlələr edib kəndliləri talayırdılar. Poitiers döyüşündəki məğlubiyyətdən sonra muzlu əsgərlər Fransanın hər yerinə səpələnmişdilər. Onlar müdafiəsiz kəndlilərə basqınlar edir, kəndlilərə işgəncə verir, onların çapıb talayır və evlərini yandıraraq səxəb edirdilər. Xalqa rəğbət bəsləyən sənaməti təsərrüfatın dağılmasını belə təsvir edirdi. Üzümlüklər becərilmir, əkin yerləri şumlanmırdı. Malqara və qoyun quzu öyüşə çıxmırdı. Kilsələr və evlər hələ də tüstülənməkdə olan xarabalıqlarda yandırırdı. Xalq isə başına gələn bütün münasibətlərə görə haqlı olaraq fədalları bahis hesab edirdi. Kəndlərin dilənçi kökünə düşməsinə baxmayaraq, fədallar onlardan yeni vergi tələb edirdilər. Bu zaman əsgərlikdə olan kralı və fədalı əyanlar ödənç verib xilas etməkdən ötürü yeni vergi yığılmasını başlandı. Fədal ağaları belə deyirdilər. Sadalov Jacques'ın enli kürəyi var. Nə yükləsən götürər. Zəddəcanlar sadə xalq arasında geniş yalmış şaq adını kəndlilər
üçün həqarətli bir ləqəb kimi işlədə bilər. 1358-ci il may ayında Fransanın şimal şərqində kəndli üsyanı başladı. Bu üsyan tarixində Jaklar üsyanı kimi tanınmışdır. Jaklar üsyanı kör təbii üsyan idi. Çünki bu üsyan heç bir hazırlıq görülmədən, müəyyən hərəkət planı olmadan başlamışdı. Üsyan 100 minə yaxın kəndli iştirak edildi. Kəndlilər onların münasibətlərindən kralın xəbəri olmadığı və kralın onlara rəğbət bəslədiyini inanırdılar. Kəndlilər feodalları öz düşmənləri elan etmişdilər. Zülmkarlarla nifrət o qədər güclü idi ki, üsyancılar bütün zadəganların axırıncı nəfərinə kimi qırmaqla hədələyirdilər. Əllərinə nə keçdi onunla silahlanan kəndlilər, Jaklar feodalları öldürür, onların qəsrlərinə dağıdırdılar. Ən böyük üsyancı dəstələrindən biri də kəndə Gilyom Kal başçılıq edirdi. O dövrün salnamətçisi onu dünya görmüş, yaxşı, danışıq bacarıq olan, boybuxunlu və gözəl sifətli bir adam kimi təsvir edirdi. Kal Jakları birləşdirməyə və kəndli ilə qoşununda intizam yaratmağa çalışırdı. Lakin dağınıq idmalar halında yaşayan kəndlilər başqa kəndlərdən olan üsyancılarla birləşməyə həvəs göstərmirdilər. Onlar uzun müddət üçün öz təsərrüfatlarını bıraxıb getmək istəmir, çox vaxt ancaq ağalarına qarşı mübarizə aparmaqla kifayətlənirdilər. Üsyan onlara şəhər olan böyük bir vilayəti əhatə edirdi. Bəzi şəhərlərin yoxsul əhalisi üsyancılara həmrəylik nümayiş etdirərək şəhər qapılarını üsyancıların üzünə açdırsa, qalan şəhərlərin varlılar buna imkan vermirdilər. Feodallar kəndlilərin üsyana qalxdığı yerlərdə qaçıb gedirdilər. Lakin onlar çox keçmədən özlərini ələ aldılar və böyük qoşun topladılar. Həlledici döyüş ərəfəsində Gilyom Kal öz dəstələrini bir təpənin üstündə yerləşdirib, düşərgəni arabalarla dövrəyə aldı. Kəndlilərin müqavimət göstərməyə hazırlaşdığını görən zərdəganlar onları aldatmağa qərar gəldilər. Onlar üsyançılara barışıq bağlayıb onların başçısı danışığa dəvət etdilər. Bunu inanan Kal zərdəganların düşərgəsinə getdi. Zərdəganlar isə onu tutub qandalladılar. Cəngavərlər üsyançıların düşərgəsinə şiddətli hücum edirdilər. Başçısız qalmış və hərbi işi bilməyən Jakların sırasında pozğunluq düşdü və onlar darmadağın oldular. Feodallar onları qorxuya salmış kəndlilərdən amansız qisas aldılar. Zərdəganlar Kalı idam etməzdən əvvəl onun başına közərdilmiş dəmir çəmbər keçirdilər. Onlar Kalı lağa qoyub belə dedilər. Jaklar kralının başını nə biz, bax belə tac qoyuruq. Cəngavərlər kəndlilərə və taxıl zəmilərini yandırıb kəndlərini ağacdan öz komandalarının qapılarından asıb gedirdilər. Üsyan sonrası baş verən qırğınlarda feodallar 20 min kəndlini öldürdülər. Jaklar üsyanı məğlub olsa da nəticəsiz qalmadı. Kəndli üsyanın varməsindən qorxuya düşən feodallar mükəlləfiyyətləri artırmağa cürət etmədilər və kəndlərin şəxsi asılıqdan azad olmasını sürətləndirdilər. Buna görə də artıq 15-ci əsrdə Fransada çox az asılı kəndli qalmışdı. 1348-49-cu illərdə baş vermiş Tan epidemiyasında Fransa əhalisinin təqribən 3-də 1 hissəsi həlak olması ölkəni xüsusilə də çətin vəziyyətə saldı. Fransa qoşunlarının məğlubiyyəti iqtisadi vəziyyətə ağırlaşması, vergilərin ağırlığı, xalqın narazılığının artmasına səbəb oldu. Paris üsyanı və Jakeriya üsyanı ilə nəticələndi. Fransa hökuməti ağır şərtli müqavilə bağlamağa məcbur oldu. 6-cı Karolun dövründə feodal çəkişmələri Fransanı zəiflətdi. Bundan istifadə edən ingilislər 1415-ci ildə yenidən müharibəyə başladılar və Azenkur yaxınlığında Fransa ordusunu məğlubiyyətə uğratdılar. Fransa ərazisinin xeyli hissəsini ingilislər və burqudlar arasında bölüşdürüldü. Lauradan çayının ərazisi 7-ci Karolun hakimiyyəti altında qaldı. Cənuba doğru irəliləməyə cəhd edən ingilislər və burqundlar Orleanı mühasirəyə aldıqda bütün fransız xalqı Janna Darkın başçılığı altında işğalçılara qarşı mübarizəyə qalxdı. Orleanın azad olunması ilə 1429-cu ildə 100 illik müharibənin dönüş baş verdi. Fransa ordusu bir sıra qələbələr qazandı. 1435-ci ildə Arasda Burqundiya hersoqu ilə 7-ci Karl arasında sülh bağlandı. 1436-cı ildə İngilislər Parisdən qovuldular. Sonra bir sıra vilayətlər azad edildi. Yüzillik müharibə İngilislərin Bordoda təslim olması ilə qurtardı. Fransa ərazisində yalnız Kalel İngiltərənin əlində qaldı. Müharibə Fransa iqtisadiyyatına böyük ziyan vurdu. Ölkənin mərkəzləşdirilməsi prosesi qismən ləngitdi. İngiltərə isə feodal aristokratiyası siyasi nüfuzunu müvəqqəti yüksəltdi. Bastiliya.
Fars şəhərində yerləşən və orta əsrlərdə tikilən tarixi qala. Qala 1370-1382-ci illərdə tikilmişdir. Qala 15-ci əsrdə həm də həbsxan idi. 16-cı əsrin sonlarında Paris xalqı mütləqiyyətin əleyhdarlarının sayı xeyli artmağa başlamışdı. 16-cı əsrin sonlarında bu şəxslər saxlanılır və həmçinin qala həbs olunurdu. 1789-cu ilin iyunun 14-də Paris üsyançıları mütləqiyyətin rəmzi olaraq Bastiliyanı aldılar. Bu da Böyük Fransa inqilabının başlanğıcını olmuşdur. Bastiliyanın alındığı gün Fransanın milli bayramı kimi qeyd olunur.